Özüm çok ağır xəstəyəm. Müxtəlif xəstəliklərim var. Ağır şəkərəm. Hal-hazırda ayağımın birində, baş barmağımda kürmə təhlükəsi var. Sizdən çox xərç edirəm. Mənim pensiyam bərq olmasına kömək edirəm. Kanalımıza müraciət edən Ağdam rayon sakini Təranə Nəcəfova bildirir ki, o bir çox xəstəliklərdən əziyyət çəkir və bununla bağlı xəstəxanalarda müalicə alıb. Şikayətçi deyir ki, onun pensiyası kəsildiyi üçün o dərmanlar ala bilmir və halı daha da pisləşir. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyindən və eləcə də Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdən ona kömək etmələrini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən işidir. Özüm çox ağır xəstəyəm. Müxtəlif xəstəliklərim var, ağır şəkərəm, mən gündə 4 dəfə insulin vururam, 2 dəfə şəkər dərmanı atıram, onunla da ölçürəm, şəkərim birdən qalxır, halım solur, yıxılıram. Tez ölçürlər ki, şəkərim haşlayır, 10 iğnələrlə də yemir şəkərim, çox yüksək olur. Ürəyim xəstədir, nəfəsi çətin alıram. Mən də bağırsaq xəstəsiyəm, böyrək xəstəsiyəm. Dəfələrlə ağırlaşmalar formada, qızdırmalı məni Bakıya, Respublikanskiyaya göndəriblər. Orada yatmışam dəfələrlə, epiqreslər gətmişəm, neçə dəfələrlə epiqreslər gətmişəm. Mən də bağırsaq aparatlarından keçmişəm. Bol yıxılmışam, qolum qırılıb, rengərə çıxmışam. Anji olmuşam 2 dəfə. Neçə dəfələrlə mən analizlə, həkimlə, nə qədər reseptlərim var, nə qədər maliz olmuşam, dəfələrlə ayaqlarım yara olub, həkim gücün sağaldı. İndi hal-hazırda ayağımın birində, baş barmağımda kürmə təhlükəsi var. Mən yenə də pirəkəndən yıxıldım, təzim qalxır 180-da 190-a, aşağı 110-100 olur, çox yüksək olur. Başımı saxlaya bilmirəm, özüm idarə edə bilmirəm. Mən dərmanlarla yaşayıram. Cənab, xahiş edirəm sizdən, cənab prezident, Mehriban xanım, hörmətli Sahil Babayev, sizdən çox xahiş edirəm, hörmətli nazirimiz. Sizdən çox xahiş edirəm, mənim pensiyam bərq olmasına kömək edirəm. Mən çox ağır xəstəyəm, mən maliz olunmalıyam, mən dava dərmanımı nəyinə alıram? Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə, Nəcəfova Təranə Kamil qızının əlilliyinin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, vətəndaşın ixtisaslaşmış xəstəxanada müalicə müddəti də yetərli deyil. Bu səbəbdən də ona 20 aprel 2022-ci il tarixində elektron sistem üzərindən imtina qərarı verilib. Buna baxmayaraq, vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinəyə dəvət olunacaq və qanunvericiliyə uyğun olaraq qiymətləndiriləcək, deyə Tural Qurbanov qeyd edib.